Əziz tamaşaçılar, davam edirik proqramımıza. Bir daha hər birinizi biz salamlayırıq, hər birinizi artıq astanasında olduğumuz bayram münasibəti ilə təbrik edirik. Hələ xüsus da bayram günlərində hər birimizin ruhunda bir musiqi süzülür. Artıq Azərbaycan mədəniyyətinə, Azərbaycan incəsənətinə Mansurovların qatqısı, Mansurovların xidməti, Mansurovların bəxşişi bir çox musiqini qiymətləndirənlərə, musiqini dəyərləndirənlərə çox yaxşı məlumdur. Elə bu özəl gündə də, necə ki, hər bir bayramda bizi gözəl musiqilər müşahidə edir. Biz də proqramımızın sonuncu bölümündə bizim çox dəyərli xalq artistimiz, çox hörmətli bir insan, çox dəyərli bir bəstəkar, prezident təqaüdçüsü Eldar Mansurovu studiyamızın qonağı etdi. Eldar məm, xoş gəldiniz. Salam əleyküm. Mən çox şadam ki, mən bu günləri belə bir gözəl bayram günündə mənə dəvət eləmisiniz. Mən vəbşi deyim sizə ki, mən həmişə bura gələndə çox sevdirəm. Orada çünki həm gözəl kollektiv var bu televiziya, həm də kimsə ürək açan studiyası var. Mən sözün bütün verilişlərə baxıram, yəni ki, əsasən bayram verilişlərinə. Çox belə rəngarəngdir. Bu gün də baxıram buna. Bura bir dənə padşah çatmır ki, otursun burada bir vezir bəy. Siz olan yerdə padşahın nə lüzumu? Sənətin padşahı buradadırsa, sənətin padşahı buradadırsa. Yəni ki, belə baxıram, doğrudan çox təmtəraqlı bayramlar keçirdirsiniz burada. Ona da təşəkkür edirəm belə dəvətə görə. Bax, fonda mənzərə səslənir. Novruzun da çox gözəl bir mənzərəsi var Eldar müəllim. Maraqlıdır. Hələ bax musiqilərə keçid almamışdan öncə necə xatırlayırsınız, zamanında məsələ o nəslin nümayəndələri daha yaxşı bunu bilirlər, biz artıq sözdən, fikirdən bunu bilirik. Müəyyən bir təzyiqlər var idi, müəyyən bir qadağalar var idi, amma uşaqlığından Eldar Mansurov Novruzu hansı xatirələrlə bugün yada salır? Bak, bir dənə şey deyim sizə, yəni ki, mən uşaqlığımda evimizdə Novruz bayramı eşitmişiz yəni sözlər, yəni ki, həmişə şəkər buradır, düşbərə, baxlavadır. Yəni, sevdiniz şey... yemədi deyəsən, Eldar müəllim, dil çaşıb yenə də deyir sözün düzündür. Bak, bu şeyləri həmişə məsələn, evdə hazırlayırdılar Novruz qabağı, səməni məsələn, yadımdadır, uşaqlıqda həmişə evimizdə vardı, amma ki, deyim ki, dəvlət səviyyəsində, bələ. Yəni ki, belə bir o vaxtı özür mən eşitmişsiniz də, hər halda kitablarda deyəsiniz ki, yəni bir də buna qadağa idi, yəni icazə verilmirdi. Birinci dəfə 60-cı illərin axırlarına yaxındı, yəni 67-ci yoxsa 68-ci ildir. Rəhmətli Şixəli Qurbanov birinci dəfə məsələn belə bir şey elədi. Yəni ki, böyük təmtəraqlı, mənim yadıma gəlir, uşaq idi hələ, mən məktəbdə oxuyurduq. Bax, bütün qız qalasının yanında belə bu şeydi, bu bayram keçirdirdi, kösə ilə, nə bilim, keçəl, nə, mən nə belə bu oyunlar da hamısı belə keçirdi. Hamısı indiyəcə, danışıram, gözümün qabağına gəlir o şeylər. Və ondan sonra elə bir ki, bak, yavaş-yavaş açıldı bu Novruz bayramları. İndi müqayisəyə qalsa, bugünkü, məsələn, Novruz, son deyərdim ki, məsələn, 10 ildə məsələn, olan Novruz bayramlarıdır və keçmişdəki Novruz bayramları, İndi daha çox rəngarəngdir. Çünki bütün şəhər bəzənir səməniyə. Bütün şəhər bu aktyorların deməli ifasında keçər, nə bilim, kösa, sonra məndən o min cür naz nemətlər burada sərgilənir. Bəli. Hə, onlar hamısı özüdə. Sonra hara baxırsan, hər yerdə də aşıq musiqisidir, zurna musiqisidir. Milli musiqilərin yəni, təbliğidir. Hə, bu şeylər hamısı deyirəm də adamı cuşa götürür. Yəni ki, hər də məsələn, indiki sizin nəsil, məsələn, siz bunları hazırını görmüşsünüz də, amma ki, necə olub əvvəlləri görməmişsiniz. Mən məsələn, Novruz bayramı yadıma gəlir həmişə o ilə ki, mən də qardaşlar da balaca idi. Yəni evdə nənəmdir, anamdır, xalalarımdır, bunlar bükürdülər şəkər buranı. Naqqaş götürürdü, biz də başlayırdıq naqqaşla onları mənim üstündə bəzəyirdik. Yaxan müəllim, Aydın müəllim və siz? Marağımız vardı, gördüm, onlar edirdilər, bayram əhval ruhiyyəsi idi. Və cürbəcə şəkillər orada üstündə eləyirdi, öz adımızı yazırdı, bələ-bələ şeylər idi. Doğrudan, amma mən qədər qapalı bir çərçivədə, məhdud bir çərçivədə bəli, təbii ki. Bəli, elən şeydir, amma getirəm daha indi müqayisəyə qalanda, indi bələ baxıram ki, maşallah, hər şey, sən bələ gözəl, hər şey, sən bələ doğrudan bayramdır. Bizim, mən deyərim ki, ölkəmizdə son illərdə bu bayramdır. Son deyərim ki, bu artıq 20 il, təxmin 20 ildən biraz az bəlkə. Bayramlara çox fikir verdi. Bayramlara çox belə rəngarəng edirlər. Hələ bax, mən yadımıza gəlir yoxsa yox, mən o vaxtlar yadıma gəlir ki, Qoşaqala qapısının qabağında böyük tonqal qururdular və o tonqalın ətrafında məsələn keçirilirdi, məsələn müxtəlif, məsələn Novruz bayramı şənlikləri. Bax, belə şeylər də olurdu.
Belə. Elər müəllim, çox maraqlıdır. Bax, həyatda bəzi məqamlar var ki, onlar məhz hansısa bir zamanda yaşadıqlarımızı xatırladır. Məsələn, hansısa bir ətirlər, hansısa bir qoxular var. Onlar bizə konkret kimlərisə xatırladar. Onlar bizə hansısa zamanda müəyyən bir yaşantılarımızı xatırladar. Novruzu hansı musiqi ilə daha çox duyur Eldar Mansurov? Hansı musiqi ilə daha çox təsəvvür eləyir, canlandırır? Mən musiqiyə gəlməmişdən əvvəl çox gözəl belə bir belə yolaşdısınız. Hansı qoxulardır? Mən məsələn keçmişi yada salanda, keçmiş Novruz bayramlarını mən istər-istəməz mən valideynlərim gəlir gözümün qabağına. Çünki biz kiçik idi, biz valideynlərimiz, atamız, anamız, nənəm, xalalarım, hamısı, yəni ki, ətrafımızda idi. Biz belə də onların sevincinə biz də baxırdıq, biz də sevinirdik. Bu günləri artıq özüm olmuşam mən valideynəm, yəni ki, babayam. Mən indi baxıram, məsələn, nəvələrimin, məsələn də bayramı necə hazırlaşırlar, bayramı necə görürlər. Məsələn, babalar məsələn bağçasında məsələn bayramlar keçirir, aparıram, götürürəm, gəlirəm, baxıram, bunlar sevinirlər. Və o zaman, yəni ki, dəyişir, biz yaşa gəlirik, yaşa doluruq və bu yaş bizi bir balaca özümüzü deməli bugünkü günə götürüb gəlir. Musiqiyə qalanda keçmişdə, məsələn, hindi də, mən başqa musiqi görmürəm, məsələn, Novruzla bağlı. Novruzun belə baxanda əsl folklor musiqimiz orada, məsələn, xalq oyun havalarıdır, xalq mahnılarıdır, məsələn, çoxlu burada ifa olunur. Əsasən deyərdim ki, Novruz bağlıdır bizim qədim musiqi alətlərimiz zurna ilə, nağarı ilə, sazla, daha çox bunlarla. Düzdür, Novruza estrada mahnılardır. Mən özüm açıq hələ Sovet dövründə də hələ, yəni ki, bəstəkarı o vaxtın dövründə mən estrada mahnıları yazmışam Novruzla bağlı. Yəni neçə mahnım o vaxtda olub, yəni o vaxtlar məsələn Faiq Ağayev oxuyub məsələn bir mahnımı. Yəni ki, bəli, deyərdim ki, sorulardı, məsələn bu yaxınlarda da yenə də Faiq bir mahnımı oxuyub Novruzla bağlı. Sonra bu yaxınlarda yazmışam Heydər Anatollu ilə Gözəl Novruzum, Çingiz Ərəoğlunun sözlərinə. Yəni mən bəzən deyirik ki, qıtlıqdır, amma var. Var, var təbii ki, var. Bilirsiniz, indi, ya indi bu müxənnizləri dəvət eləmək lazımdır ki, bunlar oxusunlar, ya məsələn, onlar oxuyurlar hər halda. Bu mahnı hələ bərə oxuyub, məsələn, te yazdırıb, atıb qoymur kənara. Yaxud ildə bir dəfə, yalnız bayram günündə deyil, o bayrama az qalmışdı səsləsə gözəl olar. Məsələn, kəndir bayram mahnılarıdır, Novruz bayram mahnılarıdır. Yəni ki, bu mahnılar bərə baxanda ildə hələ ancaq bu bayramlar vaxtında. Təbii, yeni il ərəfəsində artıq bu mahnı oxumasını da mümkünsüzdür bir qədər. Yo, bilirsən, tədir bunlar olmalıdır da, yəni ki, elə mahnı var ki, qoy elə ildə elə bir dəfə oxunsun, amma ki, uzun illər oxunsun. Bax, nə qədər mahnılar var. Gəl, gəl, ayaz günləri, məsələn, mən uşaqlıqda, məsələn, biz özümüz oxuyurduq. Əzbərə bilirik yalnız bugün. Hə, indi amma, məsələn, baxırsan, düzdür, başqa mahnılar var. Amma xırda uşaqlar oxuyurlar həmin mahnılardır. Və belə. Eldar müəllim, siz bizim bugün gənclərin bəlkə də örnək alacağı, bir sıra tanıdığımız, hörmət etdiyimiz, rəğbət etdiyimiz çox dəyərli adlarla, ifaçılarla çalışmışsınız. Amma bir çoxları da mahnılarınızı oxuyublar. Bugün isə çox qəribə ki, bəzi ifaçılar sanki ümumi bir axına gedirlər və həvəskar mahnılarının oxunması artmaqdadır. Və artıq sizin mahnılarınız isə bir növ artıq sanki retrolaşır. Mən sizin çəkidə, sizin kanunda olan söyləyək ki, bəstəkarlarımızın mahnıları artıq sanki bir retro dəyərinə minməyə başlayır. Bilirsiniz, dəyərdir. Bu təkcə, o bizim problem deyil, yəni bəstəkar problemi deyil. Bəstəkarlar hamısı necə yazıblar, elə də yazırlar. Yəni ki, bir söz, məsələn, hərdən deyirlər, məsələn, bir dəsə söz deyirlər ki, məsələn, tükənim, tükənim. Yox, tükənməyə baxımına demirəm. Yəni, daha da zənginləşməyə baxımından əksinə, qiymətə minməyə baxımından. Məsələn, bugün kim müğəndilər, məsələn, belə bax, öz ətrafında öz tanışdırışları var, öz dostları var, öz yoldaşları var və yaxud özlərini, məsələn, bir-birinə rəğbəti olan adamlar var. Məsələn, bəstəkarın yanına, məsələn, qorxurla gəlməyə götürür, məsələn, bəstəkar, məsələn, nədir bəstəkar? Bəstəkar mahnını, məsələn, verir, o deməkdir ki, götür mahnı gedmək istəyirsən elə. Bu bursular amma, məsələn, həvəskarlar əsasən götürür, məsələn, verir mahnını müğənniyə, müğənniyə, ayo, bunu burası bəri eləyim, bu da həndi nə istəyirsən elə, bunu burası bəri eləyim, bunu verir, bunu çıxardı bu hissəni.
bir daha tasa bir daha şey koşur onu nasıl düzeldir böyle. Yani ona göre olur özfaaliyet derneği. Ona göre o onlara daha yakındı indiki cavanlara. Belki de biraz ehtiyat edirlər Eldar müəllim. Məsələn, bir gənc düşünür ki, mən Eldar Mansurova zəng vursam nə deyər və yaxud da bunu necə qarşılayar? Bax, heç nə demirəm. Bax, vaxtı ikən Aygün Kazımova da gənc idi. Brilliant Dadaşov bayatılar oxuyandı, bəli. Nə qədər oxuyandı, hamısı cavanlardır. Heç onlar qorxub eləmirdilər mənə zəng eləyəndə. Heç onlar da, bax, indi maşallah, hamısı titulundan, hamısı belə də adı sanı var. Bu adamlar da indi soruşun çünki o vaxtda Eldar Mansur özən gələndə sizə yox deyib, yox. Mən indi də heç kimə yox demirəm. Bir də Eldar müəllim, müsahibələrinizin birində oxumuşdum bir dəfə. Qeyd eləmişdiniz ki, məsələn, əgər mənim özümüsə hansısa bir gənc çox diqqətimi çəkərsə, özüm də hətta ürəyimdən keçərsə, ona özüm də ilk addımı atarım, ilk müraciət eləyərəm. Yəni, təbii ki, siz peşəkar musiqiçisiniz. Dəfələr nə olur? Mən məsələn, açığı hərdən gedirik məsələn də, bir qonaqlıq olur, nə olur? Təbii, müxtəlif ziyafətlər, toy məclisində, tədbirlər. Ya bir restorana gedirik, kimlər su görürüm, yaxşı oxuyandır. Ya özüm durub, durub yaxınlaşıram o oxuyana, ya görürsən ki, indi kiminsə vasitəsilə çağırtdırıram, oturub söhbət edirik, nə edirik? Deyirəm, gəl oturaq bir mahnı işləyirəm. İndi imkan olar gələcəkdə çıxardarsan televizora, imkan olmaz, gəl yazaq da qalsın da, məndən də sənə qalacaq yadigar ki, sən də deyə biləcəksən ki, gələcəkdə ki, filan kəsin mahnısını mən də oxumuşam. Yəni ki, təkcə kolleksiya üçün yox, yəni ki, bir xatirə olaraq olmalıdır. Mən məsələn, bu günləri çox doğrudan özümə verib, məyusam ki, vaxtı ikən imkanım olan vaxtlarda, yəni ki, bu adamların hamısını tanıyırdım mən. Nə Rəşid Beybutova mahnı verdim, nə Müslüm Ağamayova mahnı verdim, amma hamısından çox güzel münasibətim vardı. Yəni neçə-neçə belə müğənnilər də məsələn olub ki, tanımış böyük, doğrudan gözəl müğənnilərdir. Rəşid Beybutov qohumlarından biri səhv eləmirəmsə. Cəfər Beybutovla işləmişik, yenə də işləmişəm. Başı yoxsa qardaşı olub bilmişsin, bəli mahnılarınızı oxuyub. Amma mən ilə getdim, neçə il bundan qabağa görüşdüm, deməli o ilə danışdım, mən burada ona fonoqramlar göndərirəm. Cəfər orada özü olar, lentə yazır və mənə göndərir bura. Yəni ki, çox gözəl oxuyur. Eldar müəllim, bu işin teoremi nədir, bu işin tərifi nədir? Təbii ki, burada ruhun biganəsizliyidir, hansısa bir yaşantıya, hansısa bir düşüncəyə. Amma necə yaranır bəstə? Bunun bir özünüz illərdən bəri geridə qoyduğunuz təcrübənizlə bir kodunu aşılaya bilmisinizmi özünüz üçün? Niyə bəstələnir? Necə bəstələnir? Nədən bəstələnir? Bir var, deməli, maddi qida, bir də var ruhi qida. Maddi qidanı, məsələn, tutaqım ki, yumurta qayğana pişirmək üçün mütləq tava olmalıdır. Məqsəd var, biraz bəli. Yağ tökülməlidir və yumurtanı sındırırsam, sonra onun içində, məsələn, pişirir. Bu, konkret olaraq olan şeydir, maddi bir şeydir. Bir də var ruhi. Ruhi şey nə, hardan gəlir, necə gəlir? Valla, mən dəfələrlə demişəm, yenə deyirəm. O bəstəkar ki, deyir ki, oturdum, getdim, oturdum, çaldım, nə elədim, filan gəldi, o deyir. O gələndə xəbər eləmir sənə. O haçan gəlir, məsələn, elə momentdə məsələn adama, məsələn, elə bir musiqi gəlir, məsələn, oturursan, çörək yiyirsən və yaxud yoldasan, gəyirsən, məsələn, haradasan, maşında, dəfələr nə olur, məsələn, adamı yuxuda, o səs eşidirsiniz artıq. Adama yuxuda da, o səs eşidir yox ya, o gələndə eləyir ki, səni eşitdir, məcbur ki, sonra eşidəsən. Yəni, başlayırsan, o melod beynində oturur. Yəni, bunun resepti yoxdur. Mən oturum, məsələn, daha oturup sən yazacağım. Bir var, boğazdan aşağı, bir daha boğazdan yuxarı. Onlar bir-birindən hamısı ayrılırlar. Ona görə məcburi yazma, yəni ki, lazımdır yazma, oturup yazıram. Yəni, məcburi yazılma mən deyərdim ki, əsasən film musiqiləridir və tamaşa musiqiləridir. Yəni ki, konkret olaraq bu sifarişli şeylərdir. Oturub sən bunu yazmalısan, bu tamaşaya musiqi. Bir də var ki, bax, sənə hardansa gəlir o, sən alnıma, ürəyimə qonur o musiqi. Bax, o başqa şeydir. Yəni ki, onun, mən indiyəcə o sual cavabını tapa bilmirəm. Bəlkə kimsə nə vaxtsa tapacaq deyəcək, mən tapa bilmirəm. Haradan gəlir, necə gəlir və nə üçün gəlir? Və kimi seçir, kimə gəlir? Bu. Eldar müəllim,
gözəl mahnılarınızla, sözün həqiqi mənasında gözəl mahnılarınızla paralel sizin eyni zamanda kifayət qədər orkestr üçün instrumental əsərləriniz də var və təbii ki, rock operanız olsun, rock baletləriniz olsun, sizin simfoniyalarınız olsun, simfonik muğamlarınız olsun, simfonik orkestr üçün konsertləriniz olsun, kamera əsərləriniz olsun. Bunlar da bir bəstəkar üçün nə qədər önəmli, hətta adları çəkiləndə belə özlüyündə bir sambal və bir çəki olan yaradıcılıq nümunələridir. Mən bir şey deyim dəstə, mən açığı müğənnilər, məsələn, hamısı xətrini istəyirəm, olar mənim xətrimi çox istəyirlər, öz yerində, amma mən belə bir şey deyərdim ki, mən daha çox instrumental musiqiyə bağlayam, niyə görə? Çünki instrumental musiqini bəstələyəndə mənimlə o musiqi arasında üçüncü bir şey, heç bir şey yoxdur. Yəni, obraz mani olmur. Mən və həmin o musiqidir ikisimiz. Amma mahnı belədir ki, məni ilə həmin o musiqi arasında ifaçı var. Söz var eyni zamanda. Bu ifaçıyə görə üç nətə hərdən görsən ki, məcbur olsan bəstələdiyin bir şey, bir bazı dəyişəsən ifaçının hər hansı bir xarakterinə uyğun, boğazına, xalına uyğun və yaxud görsən o ifaçıdır ki, mən istəyirəm bunu burası bəlirəyim. Məsələn, görən inad edir ki, bunu dəyişməlisən. Sən də ürəyincə olmayanda, məsələn, xətrindən deməyəm bir şeysə, ged elə, mahnı alınmır. Amma instrumental musiqi mən özüm nə istəyirəm, necə istəyirəm, onu da elə, o xəmir elə ki, yoğururam. Bu artıq bir yoldur, bir cığırdır. Ona görə fikir vermişsinizsə, əgər deməli, instrumental, məsələn, mən demirəm belə, yəni tərif mənasında yox. Məndən deyərdim ki, çox Azərbaycanda bu son deyən illərdə var, bir 15-20 il bəlkə. Son ildə daha çox yazırsınız, ələfsiz. İnstrumental musiqi yazan demək olar yoxdur, çox az yazırlar. Çünki instrumental musiqi bir sənət əldir, musiqi yazırsan, bu səslənməlidir də. Mənim məsələn çox xoş gələn nədir ki, məsələn hərdən görürəm, elə yerlərdə gedirəm, məsələn, olur da, gelsən, tükana görsən sağ musiqi səslənə. Görsən, məsələn, hara gelsən, görsən o musiqi səslənə. Məsələn, təkcə o deyil. Mən məsələn, son illər internetlə daha çox bağlıyam, qulaq asıram, baxıram. Dövrün tələblərindən biridir. Həyat özü məşğul edir. Mümkün deyil, bəli. İndi qoca sahədə internetlə məşğul oluruq da. Otururam, baxıram, görürüm, dünyanın çox yerlərində əsasən görürüm, xanımlardırlar, otururlar, yəni ki, yaşlı xanımlardırlar. Bir bacı onlar da montaj adına olan şeydir, öyrəniblər. Şəkillərlə zaten görürüm, mənim bu instrumental musiqilərimi götürüblər. Fon musiqi. Qəşən roliklər düzəldirlər özləri üçün. Bax, yüzlərlə elən ki, roliklərlə oturub. Böyle baxaraq görürüm ki, deməli, bu musiqi başqa dövlətlərdə, başqa dildə danışan adamlara necə təsir edir? Və bunlar mənim musiqimi necə görürlər? Çünki hər adam bir iş görəndə özünü təqdim edir. Bəstəkar musiqi yazanda özünü yazır. Şair şeir yazır, özünü yazır. Aktor hər hansı bir rol oynayanda özünü oynayır. Çünki özündən öz cizgilərini ora öz baxışını, öz daxilindən nəsə o rola verir. Bax bu şeydə yoxsa güclü olmaz. O yaranan əsərdə mütləq mənada bir axsama olacaq. Əgər o ürəyindən, sürubundan süzülürsə. Məsələn, Beethoven məsələn, hər hansı bir sanatasında minlərlə piyano çalıb. Richter də çalıb, Neykavuz da çalıb, məndən bir Fərhad Bədərbeyli, çox adamla çalıb. Eyni notdur, eyni əsərdir, hamı bir tempinədir, necə çalınır. Amma hərə bir cürə çalır. Çünki hər adam bir balaca o əsərə öz hissəciyindən, öz ruhundan, öz deyər ki, hissindən əlavə bir edir. Qatqı. Özdə siz bir dəfə söyləmişdiniz ki, mən musiqini dinləməklə onun təyini verə bilərəm. Onu gənc yazıb, yoxsa onu yaşlı yazıb, hətta onun ifaçısı xanımdır, yoxsa kişidir. Və bir bəstəkar hissiyatı, bəstəkar duyumu görün nə qədər güclüdür ki, mən də bir dənə açıq balaca açıq sizin üçün bu şey. Bu sualı heç kim vermir. Yəni ki, mənə birinci dəhət bu şeydir. Və belə bir şey deyim sizə də, yəni ki, yaş məsələsini o saat bilmiyor, xanım yazmağı yoxsa, kişi yazmağını, cavan yoxsa. Maraqlıdır, bax, bax, bugün bax, məsələn, bax, fikir verir sizə telekanallarımızda hər yerdə. Əsasən, hamı çalışır belə iti tempdə olan mahnılar, yəni ki, şən mahnılar da yapar. Onu yaşlı adamlar yazmırlar. Mən özüm də məsələn, bana baxanda, indiki məsələn, baxıram cavanlara, hərdən buna bizə baxırlar qoca kimi, deyəm ki, mən də cavan olmuşam, mən də elə ged-gedə adam yaşa dolca, samballaşdıqca bir bazı elə bir ki, o musiqisi də bir bazı samballaşır. Ahıllaşır musiqidə. Ahıllaşır, bəli. Yəni, bu musiqi məsələn, müəyyən bir həyatda dövr var da məsələn. Gənclikdə eləyirsən səhvi,
sənə qədər təsir eləmir o. Yaşa dolandan sonra o səhifi eləyəndə başlayan düşünməyə səni fikir götürür, gözəl saçlar başlayır ağarmağa. Yəni, bax, bu bərə-bərə şeylər, hər şey insanın özü ilə bağlıdır. Bax, musiqi də elədir. O nə elə, bax, hərdən məsələn, baxıram, məsələn, yaşlı adamlarda oxuyurlar şəm, şıdırğı mahnılar. Məsələn, o mahnıları mənim taytüşlərim, məndən böyük bəstəkərlər, yaşlı, onlar yazmazlar. Mənim yəni, ancaq cavan uşaqlardır. Bunlar da ki, istəyirlər ki, məsələn, filan müğənni, baxırsa 60-ı keçib yaşı, oxusun mənim mahnımı. Əşi, bir paraca ona aid olan mahnı verdi. Uyğunlaşdırılmalıdır. Şıdırğı mahnı, biraz bir sən düzdürə müğənni yaxşı oxuyur. Amma baxır o paltar yaraşır, sənə yaraşmır sənə. O ölçüsü, bəli. Musiqinin də bir ölçüsü var. Bəli. O görkəmə, o səsə, o xarakterə, o biçilməlidir. Yəni, burada da həm şairin, həm bəstəkarın da peşəkarlığı çox önəmlidir. Və məsələn, Sovet vaxtında mən o vaxtlar məsələn, işləmişəm televiziyada uzun illər. Mənim yadımdadır, müğənni efirə çıxanda müğənni geri çıxıdı tam səliqeynə. Bərə baxırsan ki, məsələn, kostümü, kalsın, hər şey. İndi baxıram, bizim efirlərdə bu şey itib batıb. Yəni ki, cins şalvarda çıxırlar, nə bilim, köynüdə çıxır, yaxası, düyməsi açıq, yaslaq qaldı zatda. Mən, məsələn, mən belə başa düşürəm ki, çıxırsan cəmaat arasında. Cavan oğlansa, özünü niyə qocaldırsa, özünü niyə göstərsə bir növbələdə. Sambalı giyin çıxın. Yəni, hər şeyin təhəri var. Məsələn, bu heç nə demək, baxın, bax, Plasida Dominga, məsələn, Pavarotti idi, Carreras idi. Yəni, bu səbkidə ifaçılar çıxırdılar səhniyə. Həmişə, babıçka, kostüm, smoking və yaxud nə belə. Baxırsan, həmişə cəmaat baxırdı, onlara istəyirdi ki, bir növ, bizə oşasın özünü. Yəni, onların giyin başı kimi. Baxın, bu nə bizim səhnəmizdə də məsələn, şeylər var, məsələn, Mübariz Tağıyev, mən deyərdim ki, müğənni etalonudur. Yəni, bu adam heç vaxt ələbələ səhniyə çıxmayıb. Yəni ki, sıravi yanaşmır heç vaxtı giyimində, kiçik bir aksesuara qədər bəli diqqətdə saxlayandır. Haradasa otura bilər, o başqa, o başqa təbii. O giyimlə səhniyə çıxmazdı. Eynən, eynən. 2011-2012-ci ildə, deyəcək, sizin nə yaxşı yadınızda qalıb, o qədər bu söz bir hikmətli kəlam kimi həkk oldu ki, beynimə. Unutmadım və bugün izahını, yəni fürsətdir, efirdə görüşmüşük sizdən bir açıqlamasını eşitmək istəyirəm. Söyləmişdiniz ki, mahnını oxumaq üçün yalnız səs deyil, eyni zamanda qabiliyyət lazımdır. Mütləf. Nə qədər gözəl deyilmiş, sanki bir müdrikcəsinə bir kəlam idi. Bilirsiniz, deməli, bu tək, indi dedim, təkcə giyim başlayır. Hələ bax, yəni ona görə səhniyə çıxan adam, yəni ki, özünə hörmət edən adam, müğənniliyi ilə məşğul olan, yəni müğənnidir, aktyordur. Bu adamlar bugünləri, məsələn, şov olub bir növ cəmaatın, deyəlim ki, həyatının bir hissəsi, yəni ki, ayrılmaz bir hissəsi. Keçmişdə belə şeylər yox idi. Yəni ki, hər an özdə, kənarda öz həyatı var, hər an öz həyatını yaşayır. Yəni, amma ki, məsələn, nəyəsə öz münasibətini göstərə bilər. Amma ki, düzgün döyürsən cəmaat qarşısına çıxanda, sən bütün ev problemlərini çıxırsan darısına. Və yaxud hərdən görürsən ki, məsələn, belə baxıram, yəni mən bilmirəm bugünkü bu bayram, deyərdim ki, verdişinə aidiyyəti yoxdur bu söhbətlərin. Amma deyərdim ki, məsələn, də hərdən görürsən elə adamlar, elə şeylər danışırlar televiziyadakı, məsələn, tərbiyyədən zatda, yəni ki, hər şey bir-birinə uyğun gəlməlidir. Uyğun olmayan tərəzidir. Yox, amma mən bir dənə şey bilirəm ki, həyatda hər şey olur. Yəni ki, müxtəlif adamlar var, müxtəlif cürə münasibətlər olur. Hamısı, amma ki, bayrama hamısı eyni cürə yanaşırlar. Bax, açığı da, mən də sevirəm bayramı. Mənə baxıram, məndən çox-çox cavanlar da, uşaqlar da sevir. Bayram bir sənə dərdir. Bizim həyatda bizə elə bir qida verir ki, məsələn, əgər 5 gün yaşayacağını sayırsan, 6 gün verirsən, Allah Taala 6-cı gündə bir yaşayırsan, yəni ki, sevinirsən, kədər zat düşünmürsən. Bayramda mənə gəlir ki, insanlar çox şeyi unudurlar, yəni ki, pis şeylər, çalışırlar, yaşayırlar. Daha çox müsbətə köklənirlər. Əsas bax budur. İnan. Yerdə qalan şeylər, o həyatı şeylər, onlar hamısı düzələn şeylərdir, hər şeyin vaxtı var. İnşallah. Eldar müəllim, bilənlər bilir yəqin ki, təbii ki, yalnız bəstəkarlıqla yaracığınız kifayətlənmir. Siz eyni zamanda muğamlarınızın tarixi və nəzəriyyəsi ilə də çox yaxşı bir şəkildə məşğul olmuşsunuz və hələ, səhv eləmirəmsə, siz tələbəli illərinizdə belə
bax bu fəaliyyətinizə başlamısınız. Və deyim də sizə, mən muğamatçı evində doğulmuşam. Təbii, kökdən artıq atam, baba, ulu baba, hamısı bunlar muğam işində məşğul oldular. Və bəli oldu ki, mən düzdür bəstəkarlığa getdim, Elxan getdi Tara, Aydın musiqişünasıdır, həm də dirijorluqla məşğul olur. Yəni, mən özüm bir balaca muğama sonradan gəldim. Evdə işidirdim, qulağımda oturdu, amma ki, marağım yox idi. Nəsə, mənə bir dəfə belə oldu ki, belə bir də Allah Taala tərəfindən gəldi ki, sən neyinsən deyir, atomsan, muğamla məşğulsan, oturmuşsan, muğam fikir vermişsən. Başladım muğamın tarixi ilə, muğamın cürbəcür teoriyası ilə məşğul olmağa. Və o vaxtdan işləyirdim bu barədə, yəni yazırdım məqalələr, hətta dissertasiya da götürdüm, yazdım elədim. Mənim bir Gürcüstandan bir professor vardı, o idi mənim rəhbərim. Nəsə, bəli oldu ki, mənim yazılarım başladı xaricdə də çap olunmağa, Rusiyada çap olunurdu, Fransada, Çexoslovakiyada çap olunmuşdu, sonra Almaniyada çap olunmuşdu müxtəlif jurnallarda. Mənim elmi əsərlərim muğamlar haqqında. Əsasən muğamın yaranma tarixi haqqında mən Səmərqənddə də 87-ci ildə gözəl bir mühazirəniz olub bu istiqamətdə. Mən 83-cü ildə getmişdim ora bir bədi qrupa rəhbəri kimi, 87-də artıq getdim çıxış eləməyə. Yəni ki, dünya və bu günləri Bakıya məsələn çox musiqişünaslar gəlirlər, gedirlər. Gözəl festivallar keçirilir, bəli. Simpozyumlarımıza. Bu musiqişünasların hamısının deyər ki, cavan vaxtlarından bizim evə gəlib gediblər. Yəni ki, ailəsi var atamın vaxtından, atamın yanına gəldilər, sonra mənimlə dostluq edirdilər. İndiyə qədər bu adamlarla oturmuşam, yenə əlaqədəyəm. Nəyə görə? Çünki bunlar bizim evə gəldilər. Qalmayan muğamlar haqqında informasiyanı atamdan alırdılar. Mən açığı o vaxtı atam biraz sadil də danışırdı bunlarla. Mən yəni konservatoriya məzunu olaraq mən biraz bunu ermiləşdirib bunlara baş salırdım da, yəni ki, bədii bir şəkildə söyləyək. Ona görə bunlar açıq bilirdilər ki, mənim azdan çoxdan xəbərim var bu şeydə. Amma yenə də nə qədər olsa qoymuram kənara, hərdən yəsən, birisi də tərdi, hər şeyə marağı olmalıdır da. Hərdən görsə ki, düşürəm elə bir məclislərə, görsə uşaqları kimisə məsələn maraqlandırır muğamlar haqqında, başlayıram onlar üçün danışmağa, bildiklərindən. Ha, belə. İndi, hər halda, bu yaşa qədər gəlib çıxmışam. Nə bilirəm, çalışıram hamıya öyrədim. Nəyə imkanım var, çalışıram, nəsə edeyim olar üçün ki, hamımız olsa gəlib gedirik də. Yəni ki, bu yer kürəsini deyirəm ki, dövr insanlar eləyir, onun qanıdır. Hər dəfə təzələnir. Gəlir, yaşa da olur, gedir, gəlir. Yəni, bu cürə ilə. Ona görə özümüzdən sonra nəsə qoyub getməliyik. Nəyə qoyub getməliyik? Bildiklərimizi, bilmədiyimizi qoyub gedə bilmərik, ancaq bildiklərimizi. Eldar müəllim, bugün artıq biz yavaş-yavaş yekunlaşdırırıq. Bax, baharın astanasında, yeni bir fəslin, yazın oyanışında ki, təbiətin ruhu oyanır, insanın ruhu oyanır və ələ xüsusda yaradıcı insanlar buna əsla bir yana deyil. Eldar müəllimə bütün bu gəliş necə təsir eləyir və onun yaracılığına necə sirayət eləyir? Bugün nədən yazır Eldar Mansurov? Mənim ən çox, deyərim gibi, bəstəkar kimi ən çox yazdığım fəsil, yazılır, bir də payızdır. Bax, bu iki fəsildə yazılır. Mən bilmirəm, yayda necə yazmaq olar, qışda necə, qışda soyuqdur, yayda istidir. Amma yazılan payızda, yazda var. Qan başlayır nəsə qaynamağa. Yəni, adam doğrudan həvəsə götürür balaca. Payızdakı hərə bir ki, qan yavuq, çox qızışıb, yavuşur başlayır soyumağa. Yəni, o momentdə çox şeylər gəlir yazmağa. Nə deyim sizə, hər halda yaracı adamlar üçün belə baxanda bir bazı zarfatı qoysa qırağa yazmaq resepti yoxdur, yəni ki, nə vaxt yazım. Amma mən özüm məsələn çox şey müşahidə edirəm, məndə məsələn oturub hərdə məsələn bəzi mahnılarımı yada salıram ki, neyin nə təhər olub yazmışam, hərdən eşidən də köynə mahnılarımı. Və indi gəl oturub baxam, görəm ki, hansıları yazda yazmışam, hansıları başqa fəsillərdə yazmışam. Mən, amma mənə gəl ki, yazda yazdıqlarım daha çox. Bəstəkarımızın fəslidir. Bu fəsildə sizə bir sağlıq dilirik, bol yaracılıq əsərləri, nümunələri dilirik. Eldar müəllim, çox şad olduq. Sağ olun, mən də çox şadam. Mən əvvəla dəvətə görə hamımıza minnətdaram. Həm ictimai kanalın deməli, həm rəhbərliyi, həm işçiləri, sizin redaksiyanızın işçiləri, Yeni Gün, hamımıza minnətdaram. Mən burada nə deyə bilərəm? Mən cəmaatımıza can sağlığı, üzü gülər olsun, xoş günləri çox olsun, ruzuları həmişə, ruzu bərəkətli olsun evləri, özləri.
Nədir valla, mən xalqımı da oradan çox istəyirəm. Hərdən deyilə ki, yazıram. Mən nə yazıram? Özüm üçün yazmıram valla. Hamısı bax sözüm üçün, cəmaat üçün, xalqımız üçün yazıram. Dəyəriniz artıq olsun. Mən canım hamısı sözə aiddir. Yəni ki, mən sözün üçün edirəm hər şeyi. Kim ki özü üçün yazıram, o yaracılıqdır. Yazdığı gəlir, eləyəsən, cəmaatı xoş olsun. Ona görə hamıya xoşbaxtı, xoş günlər, ruzulu günlər arzulayıram. Ona görə də xalqımızın artisti, xalqımızın bəstəkarı idi qonağımız əziz tamaşaçılar sonda. Ruhundan, sözündən, fikrindən, nəzərindən və nəslindən, kökündən samballı, dəyərli bir musiqi süzülən Eldar Mansurov qonağımız idi. Bax belə, biz də ümumi şəkildə sizin hər birinizin qonağı idi. Sağ olun bu qonaqpərvərliyə görə, izlədiyinizə görə sizə hər zaman bayram ovqatlı günlər, səhərlər diləyirik. Görüşməyə ümid edirəm.